Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 81 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Ətraf tam yaşayışdır, yolu asfaltdır, kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin sol tərəfi ağac və güləşmək üçün saxlanılıb. Arxa tərəfinə keçib mümkündür. Bura evin padvan hissəsidir. İstili sistemi kombidi, evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Daxil olur evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10-dur. Sağ tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli qalacaq. Mətbəxin ölçüsü 4.5-ə. Ümumiyyətlə ev 10-15-ə inşa olunub. Sol tərəfdə qonaq otağı. Qonaq otağının ölçüsü 5-6-yə inşa olunub. Dəhlizdən solda bir yataq otağı. İkinci otaq. Hamam və sanitar qovşaq, aksesuarlar quraşdırılıb, hazırdır. İstilik sistemi də kombidir. Və burada üçüncü yataq otağı. Mən ilanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 81 nömrəli məktəbə yaxın məsafədə 2,3 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Kürsülü və qoşadaşdır, qaz su işıq daimidir, kanalizasiya sistemi mərkəzidir, istilik sistemi kombidir, evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Qiymət videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.